hara tutur? Omba tutur? Harası tutur? Bir şeyden qorxanda ürəyə tutanda skoru gəlmir ona. Sosial şəbəkələrdə səs yazısında vətəndaş pişikdən qorxduğu üçün ürəyi tutan qaynanasına təcili yardım əməkdaşının laqeyd yanaşdığı və ona bismillah deyərək yatmasını məsləhət görən şəxs cəzalandırılıb. Ürəyi tutanda skoru gəlmir, bəs kim gəlir? Fövqəladə Hallar Naziri gəlir. Ürəyi tutmağa gəlir, skoru nə yətirdi ki ona? Bu barədə tibbi ərazi bölmələrini idarə etmə birliyindən məlumat verilib. Bildirilib ki, sosial şəbəkələrdə vətəndaşın təcili tibbi yardıma müraciəti zamanı yaranan narazılığı ilə bağlı məsələ tibbi ərazi bölmələrini idarə etmə birliyi tərəfindən dərhal araşdırılıb. Abşeron rayon mərkəzi xəstəxanasından təbibə verilən məlumata görə, təcili tibbi yardıma çağırışla əlaqədar vətəndaşla nəzakətsiz davranış nümayiş etdirən xəstəxananın təcili tibbi yardım şöbəsinin tibb bacısı Raifə İbrahimova xəstəxana rəhbərliyi tərəfindən qəbul edilib və onun izahatı alınıb. Tibb müəssisəsinin rəhbərliyi tərəfindən tibb bacısı barəsində intizam tənbihi tətbiq ediləcək. O gün deyil, ayə deyil, ürəyi tutub. Pişikdən qorxub, ürəyi tutub, həkim gəlib ona nəyə dedi ki? Əşi, ürəyi tutub da, ürəyi tutub. Başa düşürsən, ürəyi tutub. Sənin anoğlun ürəyi tutub. Yıxılıb. Pişikdən qorxub, ürəyi tutub, başqa şey.